Gecə yuxunun şirin vaxtı sizdə də sidiyə tez-tez getmə olursa və yaxud sidi qaçırma sizdə tez-tez baş verirsə, o zaman bu resepti sona qədər izləyin. Çünki mən sizə təbii bir türkə çarə deyəcəm. Bu sizə çox kömək edəcək. İlk öncə zəhmət olmasa videomuzu bəyənin. Videomuzun şərh bölməsində davam yazaraq bizə dəstəyinizi nümayiş etdirin. Gözəl dəyərli izləyicilərim, bir dəstə təzə cəfərini xırda-xırda doğrayın. Bir stəkan qaynar suda 10-15 dəqiqə dəmləyin. Sonra onu süzüb 2 çay qaşığı alaqanqal balı əlavə edin. Gün ərzində bunu bir dəfə için. Bu sidik yollarını təmizləməyə və sidik hissəsini gücləndirməyə kömək edir. Sidik qaçırma və yaxud sidiyə tez-tez getmənin qarşısını alır. Sual verirsiniz ki, alaqanqal balını tapa bilmirik. Əgər alaqanqal balını tapmaqda çətinlik çəkirsinizsə 050 458 1991 nömrəsi ilə əlaqə saxlayın. Azərbaycanın istənilən şəhər və rayonlarına, paytaxt Bakıya, Sumqayıta pulsuz çatdırılma mövcuddur.